Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Çıxmaq istədiyim odur ki, bu yer mənim evim idi, eşim idi, məhləm idi. Mənim əlimdən zorla Süleymanov Nərman, bir də Gəncə şəhərin icra hakimiyyətinin müavini Mustafayev Maharət mənim əlimdən zorla aldılar bu evi. Evim, eşim var idi, hamısını uçurtdular. Günkü bir gündə bizi qoydular küçələrdə. Heç bir, bütün hər bir yerə də müraciət eləmişəm, heç bir yerdən bir dənə səs soraq gəlmir. Keçən ayın 22-si Bakıda oldum Salih müəllimin yanında. Nərman müəllim maqatı dedi ki, bu yer Salih müəllimə hədiyyə olunubdur. Salih müəllimin oğluna hədiyyə olunubdur. Məmmədov Süphan Salih oğlunun adına verilibdir. Hansı məqsədlə də verilibdir? Nərman müəllim maqatı dedi ki, Gəncə şəhərində Əzzəliyeva adına olan küçə asfaltlandı, onun pul əvəzində Mustafayev Maharət sənin bu yerini bizə verdilər. Mən nə qədər yalvar yapışda elədim ki, əlimizdən almayın. Yəni bu nətər, hansı bir dövrandır ki, küçə asfaltlana, camadın evi on əvəzində, pul əvəzində hökumətə keçirlər. Dünkü bir gündə məni küçələrə qoydular. Məndən savaq xəstə dədəmi, qardaşlarım, 5 uşaqdan birimizin evimiz var. Dolanışığımız burayla idi. Üzümü buradan tutub sizə deyirəm, cənab prezident, Mehriban xanım, bir belə tavca haqsızlıq, bizə çox haqsızlıq eləyirlər. Bir dənə gümanımız sizə qalıb ki, bizim bu yerimizi əlimizdən aldılar. Təzdən dala qaytarasınız bizim özümüzə. Nətər yəni, uşağı buradan gəldilər, əsgəriyə apardılar. İndi uşaq dala qayıdıb gəlməyə ev eşik yoxdur. Bax, bu ünvandan apardılar. Bu nə deməkdir, hansı dövrandır bu? Mənim həmən bir yerdə bütün qonu-qonşu da bilir, evim, eşiyim, keçən il fevral ayında gəldilər, dağıtdılar. Düzdür, bu çəkilişdə ola bilər ki, məni tutdurada bilər Nərman müəllim və yaxud da Salih müəllim ola bilər ki, məni tutdurada bilər, öldürtdürada bilərlər. Onsa da bundan artıq tacı qaradan artıq rəh yoxdur. Siz gözəl insansınız, cənab prezident, sizin böyrünüzdəkilər qoymur, imkan vermir ki, bu millət rahat yaşasın. Dəfələrlə siz çıxıb müraciət deyirsiniz ki, camadı incitməyin, ağaçları kəsməyin. Bunlar bu üzə gedən kimi camadı da incidir, ağaçları da kəsir. Yazıq kasıbın əlində nəyi var, onu da əlindən alır. Haqsın. Əgər alınan idisə hazır evlər idi də, niyə alınmırdı rəislərin evi də hamısı, bələdiyyə rəisidir. Bütün hamısı rəislərin evidir, onu niyə almadılar? Mən kasıbam deyən, ona görə mənim əlimdən hər bir şeyi aldılar. Mən ayrı nə bilim, valla bütün hər bir yerə də müraciət eləyirəm. Bir dənə ümidim qalıbdır sizə. Mən ayrı belə bir haqsızlıq, belə bir nətər demək, hansı bir zamanədir bu? Danışanda deputatlar, nazirlər deyir, əminamanlıqdır, gözəllikdir. Əminamanlıq budur. 90-cı illə bugünkü bir günün fərqi nədədir? 90-cı illərdə əl avtomatlılar camadın mülkünü, evin eşiyini əlindən alırdılar. Bugünkü bir gündə vəzifəli şəxslər. Düzdür, bəlkə də bu xəbərdən Salih müəllimin xəbəri yoxdur. Bunun mahamsını Nərman müəllim dedi. Keçən ay, yanvar ayının 3-cü günü də məni çağırdı yanına, dedi, gedəcək Salih müəllimin qəbuluna. Salih müəllim kimdir? Məni qəbul eləmədi. Salih müəllim də Respublikanski avtoyol idarəsinin müdürüdür. Sədir edib. Mən ayrı, valla Allah haqqı ta canım xıddəyə yığılıb da məni kimsə də Gəncə şəhərində nə qədərdir. 5 uşaqdan birimizin evimiz var. Atam xəstə, mənim özüm xəstə. Valla qalmışıq belə. Nə bu dövlətdə, bu ölkədə bizim yerimiz yoxdur. Biz buranı nə zulümlən saxladıq, nə zulümlən biz buranı becərdik. Dövlətə nəyə görə biz vergi pulu keçirdirdik. Ayrı nə deyim, yenə üzümü tuturam sizə, cənab prezident, Mehriban xanım, sizə güvənirəm. Mən elə başa düşürəm ki, siz mənim bu yerimi də mənim özümə qaytarasınız da. Allahın köməkliyi ilə, Allah sizin də köməyinizdə dursun.